Təbii ki, neft qiymətlərində ciddi bir artım müşahidə olunur. Əslində proqnozlaşdırılan idi. Hətta bundan yüksək həddə çatacağı da. Bəli, 90 həddə qədər Goldman Sachs belə bir açıqlama vermişdi. Və indiki həddə 80 dolları artıq ötüb. İstəyərdim ki, bunun səbəblərindən danışaq. Təbii ki, ilkin olaraq bilirik ki, pandemiya məhdudiyyətlərinin müəyyən qədər yumuşadılması da proseslərə təsir edib. Amma daha detallı sizdən işləyək. Qeyd etdiyimiz kimi, əvvəldən də yəni son bir ili götürsək, neftin qiymətində, hətta bir ili yox, keçən ilin may ayından, aprel ayından axırından, may ayından əvvəlindən neftin qiymətində artım trendi davam edir. Yəni, bu qiymət qalxımı, demək olar ki, il yarımda qüvvəsində qalır. Hal-hazırda neftin qiyməti artım trendində yenə də qalır. Yaxın hədəf biz yaxın həftələrdə yəqin ki 85 dollara qədər qiymətin gedəcəyini o dərəcəyə çatacağını gözləyirik. Əgər işli qiymət 85 dollara çatıb bu qiymətin üstündə möhkəmlənə bilsə, o zaman biz 90 yox, hətta 100 dollara görəcəyik. Çünki orada yeni hədəf zonası texniki göstəricilərə görə orada olur, məhz 100 dollarda olur. Əsas səbəb isə bu neftin qiymətinin artıb trendində olması, hər zaman biz bu studiyada bunu qeyd edirik. Aparıcı fond indekslərinin, birinci növbədə Amerika Birləşmiş Ştatlarının fond indekslərinin S&P 500 birinci növbədə bunların yuxarılarda olmasıdır. Yəni, fond indekslərində yuxarıda olmasını təmin edən aparıcı mərkəzi bankların birinci növbədə Fed Rezervin stimullaşma proqramlarıdır ki, o da hələ ki davam edir. Nə vaxta qədər ki, bu stimullaşma davam edəcək, bir o qədər fond indeksləri yuxarıda olacaq, neftin qiymətdə birmənalı olaraq yuxarı trenddə qalacaq. İstənilən halda 100% birmənalı bunu demək olar ki, biz yaxın günlərdə neftin qiymətində düşüş trendini, hətta yaxın həftələrdə düşüş trendini birmənalı görməyəcək. Ola bilər qiymətlərdə düşüşlər olsun, necə ki biz əvvəllər də görürük, qiymət zigzag xarakterli hərəkətlərlə irəliləyir, yəni o düz xətlə inkişaf etmir, müəyyən korreksiyalar olur, sonra müəyyən qədər trend bərpa olur. Burada da istənilən düşüş yaxın günlərdə korrektiv olacaq. Mən bir şey xüsusilə qeyd etmək istəyirəm ki, oktyabrın biri gəlir, həftənin birinci günü Bakı saati ilə gecə saat 4-də xüsusi texniki göstəricilər olacaq neft üzrə. Bu qiymətlər, yəni bu göstəricilər yenə də yaşıl zonada olsa, yəqin ki, 1.85-100 dollar diapazonuna daxil olacaq.